2013-cü ilin mayın 25-də paytaxtın Nərmanov rayonu Həsən Əliyev küçəsi ev 92 mənzil 8 ünvanında tibb elmləri namizədi ürək damar cərrahı tibb universitetinin nəzdində fəaliyyət göstərən müalicə klinikasının kardiologiya şöbəsinin müdiri 1977-ci il təvəllüdlü Cavid Həmişayev öldürülüb. Bu hadisə, bu qətl hadisəsi 2013-cü ilin 25 mayında törədilmişdi. Ancaq 23 iyunda 2013-cü ildə mənim oğlum Amerikanın Cleveland şəhərində o kongresə dəvət olunmuşdu. Kongresə dəvət olunmuşdu. Onun çox böyük ixtiraları vardı. O çox qabağa gedirdi. Bunu yəqin ki gözü götürməyənlər oldu. Bunu ilk o Azərbaycanda və Türkiyədə o oxuyub gəlmiş Azərbaycanda yeganə ilk invaziv kardioloq idi. Cavidin valideynləri hər yerə şikayət etdiklərini, lakin onlara cavab verilmədiyini deyirlər. Onlar bildirirlər ki, Zakir Qaralovun qəbulunda olublar. Keçmiş baş prokuror işin araşdırılacağı söz versə də, məsələ nəticəsiz qalıb. Zakir Qaralov yəqin ki, kisələrlə pul aldı bu işə görə, kisələrlə pul aldı, rüşvət aldı və onun prokurorları mənim oğlumun qan pulunu, qanlı yerdə qoydular mənim oğlum. Heç bir məhkəmədə, nə ali məhkəmədə də o tutulanlar orada qışqırırlar, biz döyürük, biz döyürük. Və siz də döyürsünüz, onda açın da, açmadılar bu işi, açmadılar.